Azərbaycanın Milli Dirçəliş Günü 17 noyabr 1992-ci ildə elan olunmuşdu. Bu bayram 1988-ci ilin noyabr-dekabr aylarında Bakıda olan Milli Azadlıq hadisələri ilə bağlıdır. Milyondan çox insan meydanlara toplaşaraq, Moskvanın Qarabağ məsələsi ətrafında apardığı anti-Azərbaycan siyasətinə qarşı çıxmışdı. Və nəhayət, bir neçə il ərzində SSR tərəfindən Azərbaycan xalqına qarşı edilən ədalətsizliklər xalqın birliyi nəticəsində sona çatdı. 17 noyabr Milli Dirçəliş günümüz mübarək.